Sabahınız xeyirli olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi Arayik Harutyunyan, Bakı Sakyan, Arkadiy Qukasyan, David İşxanyan, David Babayan və digərlərinin barəsində olan cinayət işi üzrə məhkəmə prosesi davam edir. Bir neçə dəqiqədən sonra Bakı məhkəmə kompleksində hərbi məhkəmənin hakimlərindən ibarət heyətdə təqsirləndirilən 15 nəfər Ermənistan vətəndaşının barəsində olan cinayət işi üzrə məhkəmə prosesində növbəti baxış iclası keçiriləcək. Qeyd edək ki, bu cinayət işi üzrə çox saylı zərər çəkənlər var. Cinayət işi üzrə 531 mindən çox zərər çəkən var. Onlar hər prosesdə, məhkəmə prosesində iştirak edirlər və məhkəmədən 35 il ərzində Ermənistan apardığı işğalçılıq siyasəti nəticəsində, təcavüzkar müharibəsi nəticəsində pozulmuş hüquqlarının bərpasını tələb edirlər. Bugün də göründüyü kimi görüntülərdən artıq zərər çəkənlər gəliblər. Onlar yavaş-yavaş tədricən məhkəmə binasına daxil olurlar. Məhkəmə prosesində zərər çəkənlərin hüquqlarını çoxsaylı vəkillər iştirak edir ki, nümayəndələr iştirak edir ki, onlar hüquqlarını qoruyurlar. Ümumiyyətlə, bu məhkəmə prosesində həm də çoxsaylı vəkillər, müdafiəçilər iştirak edir. Elə təqsirləndirilən şəxslərə 30 müdafiəçi ayrılıb. Hər bir təqsirləndirilən şəxs 2 müdafiəçi ilə təmin olunub. Eyni zamanda onlara rus və erməni dilində tərcüməçi ayrılıb ki, onlar da bu tərcüməçilər vasitəsilə məhkəmə prosesində ifadələrini, fikirlərini sərbəst şəkildə ifadə edirlər. Hazırki mərhələdə iş üzrə çoxsaylı keçən sənədlər, sübutlar tədqiq olunur. Bugünkü iclasda da çoxsaylı sənədlərin, sübutların, faktların araşdırılması, video materialların, foto materialların araşdırılması tədqiqi gözlənilir. Məhkəmə prosesi açıq keçirilir və biz ASTV komandası olaraq mütəmadi olaraq açıq keçən məhkəmə prosesindən tamaşaçılara məlumatları çatdırırıq. Bugün də xəbərlərin növbəti buraxılışında iclasla bağlı məlumatları çatdırmağa çalışacaq deyərək sözü yenidən mərkəzə, studiya ötürürük.